Avustralyalı boksçu Duay Atrici meşk zamanı aldığı zərbədən ölüb. Məlumatlara görə 27 yaşlı idmançı Michael Zirafa məşqlərdə kömək edirmiş. Belə məşqlərdən birində zərbələrdən biri idmançıya dəyib. Zərbədən sonra o huşunu itirib. Xəstəxanaya çatdırılan idmançının həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Ricci peşəkar ringdə 25 qarşılaşma keçirib. Onlardan 19-u qələbə, ikisi məğlubiyyət, dördü isə heç-heçə ilə yekunlaşıb.